Selam. Her vaktiniz hayır olsun. Ben Server Reşidov. Bu videoda size Müəllim Hazırlıq Mərkəzinin çevre mövzusunun 51'den sonraki suallarının həllini vereceğim. 51. sualdan başlayaq. Deməli, A bucağı ve C bucağı eyni qövsə sökəniblər. Bucaq A ve bucaq C her ikisi BD qövsünə sökəniblər. Yəni o zaman bucaq A 64 isə bucaq C de 64'dür. Eyni qövsə sökənin daxil seçmiş bucaqlar bərabərdir. C, Y, B düz bucaqlı üç bucaq olduğuna kimi gördüğümüz kimi 64 plus x yani düz bucaqlı iki bucaqların cəmi 90 dərəcədir. X ile beraber olar 26 A variantı. İkinci sual. Üç bucağın xaricin seçmiş şeylerin mərkəzidir. O zaman biraz şəkilimizi böyüdək. Bu üç bucağın yani xaricin seçmişinde mərkəz O'ya düşür. Tutaq ki belə bir çevrədir. Ve o zaman A o çevrenin radiusu, B o çevrenin radiusu, C o da çevrenin radiusu olacak mı? Ve bunlar da tabii ki birbirine beraberdir. O zaman A o C beraber yanlış bucaqdır. Burada 45 olacaktı ve burada olacak 90 derece. 35 burada 35 olacaktı. Çünkü B o A da beraber yanlış bucaqdır. 35, 35, 70 burada kaldı 110. Ve 110 burada 90. Elə de 200 burada kalacak ne kadar? 160. Burada 160'dırsa o zaman bu B, O, C de beraber yanlış bucak olduğuna göre bura 10-10 kalacaktı. Düzdür. Ve burada 90 derece olduğuna göre 90'ın komşusu burada 90 derecedir. Onda bu üç bucak düz bucaklı üç bucaktı. Gördüğünüz için burada 10 derecedir ise alfa olacak 80 derece. Düz bucaklı üç bucağın iki bucaklarının cemi 90 derecedir. Alfa da beraberdir 80 derece. Yani cevap D variantı. 53. sual. CD'ni tapın. Bucak B'ye alfa desek, AC qövsü olacaktı? 2 alfa olacaktı, düzdür mü? Sökəndə qövsün yarısına beraber 2 alfa olacaktı. Ve AD toxunanı ile AC vətər arasında kalan bucak uygun qövsün yarısına beraber. Toxunanın vətər arasında kalan bucak aralarındakı qövsün yarısına beraberdir. Yani bu onda bu bucakta olacak 2 alfanın yarısı, yani alfa. Aydın oldu, bu bucak alfa olacaktı. Artık bu 2 alfanı sizin ki, bize maneçi tör etmesin. Bu aydın oldu, bize lazım olan bu hissedir. Ve indi dikkatle baxaq. ACB, ACD bucağının burasında beta desem, onsuz da ABD'nin de betası var. Yani bir bucağın iki bucağı, o bir bucağın iki bucağına beraber oxşardır. Yani demek istedim ki, BAD üç bucağı oxşardır. ACD üç bucağını. Niye? Çünkü her ikisinde alfa ve beta var. Onda məhz burada zaten üçüncü bucaqlar da beraber olsun. Tətbiq edelim oxşarlığı. Sağdaşı üç bucaqda alfanın qabağında x'in. Böyük üç bucaqda alfanın qabağında 9'a nisbəti. 9'a nisbəti. Sağdaşı üç bucaqda beta'nın qabağında 12 dayanıbdır. 12'nin. Böyük üç bucaqda beta'nın qabağında 18 dayanıbdır. 18'e nisbəti. Buradan çarpaz vursan 18 vurulsun x bərabərdir. 9 vurulsun 12'ye. 9'a xəlləsən burada 2 x ile beraber neye? 6'ya B variantı. 54 nömrəli sualımız 6'da 3'dü, 14'dü. Bizə nəyi soruşur? Çevrənin radiusunu soruşur. Bəli. Əvvəla bu balaca hissəyə x desəm, bu BD de toxunandır deyə, toxunanın kvadratı, yəni BD'nin kvadratı, bərabər deyilmi? 3 vurulsun 3 plus x'e. 3 vurulsun 3 plus x'de kəsənin uzunluğu olur. BD 6'dır bizdə. Kvadratı olacaq 36 bərabərdir 3 vurulsun 3 plus x'e. Hər tərəfi 3'e bölsəm 12 bərabərdir 3 plus x'e. Buradan x bərabərdir nəyə? 9'a. Demek x tapdıq 9. Yenə bu hissiyə y desəm, yenə tətbiq edirsəm eyni düstur. Burada da DC toxunandır. Toxunanın kvadratı bərabərdir. Kəsənin çöldəki hissəsi 4'te 49 vurulsun kəsənin uzunluğu 4'te 49 plus y'e. Buradan y'e tapacaq. DC 14. 14'ün kvadratı, yəni 14 vurak 14 yazıram ki, hesablamamız rahat olsun. 14'ün kvadratı, 14 vurulsun 14, bərabərdir. 4'te 49 vurulsun 4'te 49 plus y'e. Bu hesablamamı ben özüm aparım, vaxtımız getməsin. Siz özünüz hesablaya bilərsiniz. Bəli, diqqətlə həllə baxa bilərsiniz. Deməli, hər tərəfi 49'a 4'e vurdum. Sonra 16'dan çıxdım 4'te 49'u, kaldı 4'te 15. Yani bu hesablamanı özünüz deyə bilərsiniz. Y'i tapdıq. İndi bucaq A 90 dərəcə olduğuna görə F'i Y'ye birləşdirdikdə, əlbəttə F'i Y diametridir.
F'yi diametre de unutmayaq. Çünki bucaq 90 dərəcədirsə, daxil seçmiş bucaq 90 dərəcədirsə, o zaman diametre sökənibdir. O zaman x kvadratı plus y kvadratı not xarici yazırıq. Bərabərdir nəyə? Diametrin kvadratı. Düz bucaqlı üç bucaqdır. X'in yerine koyalım 9. X bizde malum üzere 9'dur. İlk de 4'te 15'te var. Yerine koyaq. Hashtag 1 topla 16'da 225 beraberdir diametrin kvadratına. Buradan da tapacaksınız. D beraberdir. Demeli 4'te 39 tapacaksınız. Ama bize ne soruşur? Yani Pifagor teoremini hesaplayabilirsiniz. Çevrenin radyusunu tapın. Bizə radius soruşur. Radius da bərabər diametr bölünsün 2-yə. Diametri 2-yə böləcəyik. Yəni olduq cavabımız 8-də 39 C variantı. Yəni bu Pifagor ədədləri də bu Pifagor hissəsini özünüz qrafda hesablayın ki, bizə vaxtımız getməsin burada. Deməli gəldi növbəti sualımız. 55 nömrəli sual. ABC trapesiyadır. AD bərabərdir BC-yə. AD ilə B bərabər yan trapesiyadır. DC 6-da yuxarı oturacaq. 6-dır. AB 8-də oturacaq. 8-dir. Kosinus alfanı soruşur. Bərabər yan trapesiyadır. Daxilində çevrə çəkilmişsə qarşı tərəflərin cəmi bərabərdir. Düzdür? İstənilən dörd bucaqlının daxilində çevrə varsa qarşı tərəflərin cəmi bərabərdir. Yəni x topla x bərabər yan trapesiyadır zaten. Bərabər 8 plus 6-ya. 2x bərabərdir 14, x bərabərdir 7-yə. Demək ki, x 7-ymiş, yan tərəflər 7-ymiş. Artıq onları silə bilərik, bizə lazım deyil. X bizə lazım deyil. Hündürlüyü endirəndə, burada hündürlüyü endirəndə, burada da hündürlüyü endirəndə, bu hissə, ortadakı hissə düz bucaqlı olur. Həmişə trapesiyədə belə olur, bura 6-dır. 8-dən də 6-sını çıxanda 2, burada 1 qalır, burada 1 qalır. Bərabər yan trapesiyədə həmişə bu AH, BH-a bərabərdir. Kosinus alfa nəyə bərabərdir? Bu düzbucaqlı bucaqdır onsuz da. Kosinus alfa nəyə bərabərdir? DAH düzbucaqlı bucaqdır. Kosinus alfa bitişik katetin hipotenuza nisbətinə bərabərdir. Bitişik katetimiz 1-dir, hipotenuz 7-dir. Yəni cavabımız olacaq 1 bölünsün 7 B variantı. 56 nömrəli sual. O mərkəzli 8 cm radiuslu çevrə daxilində götürmüş P nöqtəsindən keçən ən qısa və ən uzun vətərlərin cəmini tapın. P nöqtəsindən keçən ən qısa vətər radiusa PP nöqtələri olan vətərdir. Budur. Və yarıya bölünür. Unutmayaq. Demək P nöqtəsindən keçən ən qısa vətər radiusa PP nöqtələri olan vətərdir. Və zaten PP nöqtələrdirsə vətər yarıya bölünür. İndi radius 8-dirsə bu balaca hissə var. Bir də bu uzun hissə var. Diqqətlə baxaq. Radius 8-dirsə 8 cm radiuslu deyir. O zaman bu, bax, bu qırmızı hissə olacaq 8 minus 4 kökdə 3. Niyə? Bu qırmızı hissə, çünki bu hissə ilə cəmləyəndə, OP ilə cəmləyəndə 8 olmalıdır. Zaten, bura K desək, K-dan O-ya qədər məsafə 8-dir, çünki radiusdur. Vətərləri də kəsmə nöqtəsində hasillər bərabərdir də, gördüyünüz kimi, x vırılsın, x bərabərdir. Və bu balaca hissə 8 minus 4 kökdə 3 vırılsın, bu kəsmənin böyük hissəsi 8 plus 4 kökdə 3-dür. 8 plus 4 kökdə 3-ə vurduq. Böyle x kvadratı bərabərdir. 8-in, bu a kvadratı çıxıb b kvadratının açılışıdır. Yəni 8-in kvadratı 64 minus 4 kökdə 3-in kvadratı 48. X kvadratı bərabərdir. Qaldı burada 16. X bərabərdir 4-ə. Ən qısa və ən uzun vətərin cəmini. Ən qısa vətər bu M vətəridir. M vətərimiz oldu. Gördüyünüz kimi 4-4, 8. Ən uzun vətər isə diametriniz zaten. Vətərlərin ən uzun, burada KT desək. KT ən uzun vətərdir. Çevrədə ən uzun vətər diametrinin 8-8, 16-dır. Bizdən soruşur bunların cəmini. 16 ilə 8-in cəmi olacaq cavab 24. C variantı. OB bərabərdir OC-yə. Deməli, bu vətər radiusa bərabərdir. Ümumiyyətlə, vətər radiusa bərabərdirsə, orada mütləq bərabər tərəfli üç bucaq yaranacaqdır. Deməli, bu radiusdur, bu da radiusdur, bu da radiusa bərabərdirsə. O zaman bu, bərabər tərəfli üç bucaqdır. 60, 60, 60 bərabər tərəfli üç bucaqdır. Bucaq o 60 dərəcədirsə, o zaman bura nə qədər olacaq? 120 dərəcə olacaqmı? Bura 120 dərəcədir. İndi fikrimizi yönəldirik. C
A O uç bucağına. C A O uç bucağının bir bucağı 120 derecede. Diğer bucağı, mesela bu bucak ve bu bucak ikisi bir yerde ne olmalıdır? 60 olmalıdır ki cem 180'e tamamlansın. X neçə dərəcə ola bilər deyir. Yəni X mütləq 60'dan balaca olacaqdır. Niyə? Çünki X 60 olsa, bura konkret 120'dir de. 120'den 60 eləcək 180, üçüncü bucağın heç nə qalmayacaq. Üçüncü bucağın iki tane bucağın cəmi 180 ola bilməzək. Demək X mütləq 60'dan balacadır. Ona görə X 60, 62, 60 olan heç birisi ola bilməz. Çünki üç bucağın bucaqları cəmi şərti pozulur. X neçə dərəcə ola bilər? 58 dərəcə ola bilər. Yəni bunu belə şifahi izah eləmək olar. Deməli, gəldik 58 nömrəli suala. A nöqtəsində toxunursa, o zaman bura 90 dərəcədir. Düzdür mü? Və BY 2-dir, BC də 6-dır. Bura R desək, bura da R desək, BC toxunan olduğuna görə, toxunanın kvadrat, 6-nın kvadratı bərabərdir. Kəsənin çöldəki hissəsi 2, olsun kəsənin uzunluğu 2 topla 2R. 36 eləyir. 2 ədəd bölündə 18 bərabərdir 2 plus 2 R. Keçdi bu tərəfə 16 bərabərdir 2 R. R də bərabərdir neçəyə? 8-ə. Demək, radiusun yerinə qoyacaq? 8 qoyacaq. Artıq radiusu tapdıq. Silirəm. Yerinə 8 qoyuram radiusun. Bizə nə soruşur? Nə? AD-ni tapın. O zaman toxunma nöqtəsinə qədər məsafələr bərabərdir desəm, bura x-dirsə, DA x-dirsə, DB də toxunanda da düzdür mü? O zaman bura da x-dir. Pifaqor teoremini eləmək olar da. Yəni, bura 90 dərəcə olduğuna görə bu katet x-dir. Bu katetimiz isə 16 topla ki, 18-dir. X kvadratı topla digər katetimiz 18-i də 18-in kvadratı bərabər hipotenuzumuz isə x plus 6-dır. X plus 6-nın kvadratı. Yenə tənlik hissəsini özünüz eləyə bilərsiniz. Gördüyünüz kimi kvadrat tənliyi açdım. X kvadratlar islah getdi. 12x bərabərdir. 36 keçdi. 324-ün yanına. 18-in kvadratı üstündə edilir. Çıxdıq. Sonra ixtisarlədik. 288, 2 vurak 144 kimi göstərdim ki, ixtisar daha aydın görünsün. Burada 12 ixtisar gedibdir. Burada zaten 12 qalmışdı. 2 vurak 12, 24. X 24-dür. Bizə də AD-ni, yəni X-i soruşur. Deməli, növbəti sual 59. Hı. 24 dərəcədə 32 dərəcədə C toxunma nöqtəsidir. DC A-nı soruşun. DC A-nın X-i tapın deyir. C toxunma nöqtəsidirsə, o zaman bu DC qövsü X-in iki mislidir. Çünki toxunanla bu DC vətərdir, AC toxunandır. Bu toxunanla vətər arasında qalan bucaq uyğun qövsün yarısına bərabərdir. O zaman bu qövs 2X-dir. Bu B bucağı da daxil seçmiş bucaqdır və 2 qövs 2x-ə söykəndiyinə görə yarısı olacaq x. B bucağı DC-nin yarısına bərabərdir. Çünki daxil seçmiş bucaq söykəndə qövsün yarısına bərabərdir. Aydın oldu. Demək bura x isə burada x imiş. O zaman bura artıq bizə lazım deyil. İndi baxırıq hansı üç bucağa. DAC. DAC üç bucağın xarici bucağıdır bu. Xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Yəni bura oldu x plus 24. O zaman BDC üçbucağına baxsaq x plus 32 plus x plus 24 bərabər nəyə? 180-də. 2x topla 56 bərabərdir 180-ə. 2x bərabərdir 124-ə. X bərabərdir 62-yə. X-i tapdıq. Bizim də x-i soruşur B variantı. Növbəti sual 59. Şəkildə verilmiş O mərkəz yarım çevrədə AB diametrdir. AO OC-yə bərabərdir. AO radiusdursa yox, AO CD-yə bərabərdir. Bu da. Yəni bura R-dirsə, bura da R-dir. O zaman D-ni O-ya birləşdirsəm DO radiusdur. O zaman bura da R-dir. Gördüyünüz kimi bu oldu necə çıxacaq bərabər yanlış bucaq. AOY 45 dərəcədir. OCD-ni soruşur. Bura alfa desəm, bərabər yanlış bucaq olduğuna görə burada alfa olacaqdır. Və həmin bu göy rəngli üçbucağın
Xarici bucağı ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir desəm, bu xarici bucaq 2 alfadır. Bura oxu qoyub göstərirəm ki, bura 2 alfadır. Aydın oldu, niyə 2 alfadır? Xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bu xarici bucaq alfanın alfanın cəmi 2 alfaya bərabərdir. İndi OY də radiusdur, OD də radiusdur, bu da bərabər yanlış bucaqdır. O zaman burada nədir? Burada 2 alfadır. Aydın oldu. Bu 45'in qonşusu 135'dir. Yəni bura axıra qədər 135 olmalı idi. 45'in sağ tərəfi. Onda bura olacaq 135 minus alfa. Aydın oldu. Çünki ikisi bir yerdə 135 olmalıdır. Olacaq 135 minus alfa. O zaman üç bucaq YOD-yə baxsaq. YOD üç bucağın daxil bucaqların cəmi 180 dərəcədir. Yəni 2 alfa topla 2 alfa topla təpə bucağı da 135 minus alfadır. 135 minus alfa. Bu üçün cəmi oldu 180 da. Buradan 4 alfa minus alfa. 3 alfa üstə gələk 135 bərabərdə 180-ə. 3 alfa bərabərdə 180-ə 135 çıxacaq. 45 alfa bərabərdir 15 dərəcə. Bizdən soruşurdu alfanı O, C, D. Yəni cavab 15 dərəcə. 61 nömrəli sual. Deməli, TH 6 kökdür. Bu 6 kökdür ki, mən ağardım ki, çox narahat yerdədir. Yenə düzəldəcəm onu. Bura 6 kökdür 2-dir və bura yazıram 6 kökdür 2. TH. İndi, bizə deyir ki, AB bərabərdir BP-yə. Bura X desəm, yəni radiusa mən X desəm, OB də X-dir əlbəttə ki, oradan B-yə qədər X-dir və BP-yə bərabərdir. AB 2X olduğuna görə BP də olacaq 2X. AB bərabər oldu BP-yə. Və AB çevirən əlbəttə diametridir. Diametr 2X-dirsə radius X olacaqdır. OT çevirən nə idi? Radiusudur və toxunma nöqtəsində toxunanda PP nükleardır. Bucaq T 90 dərəcədir. OT X-dir çevirən çünki radiusudur. O zaman hipotenuz oldu gördüğünüz kimi 3x. 2xx hipotenuz oldu 3x. Bu hipotenuzun 3x olduğuna baksaq, katetində x olduğuna bilsək, Pifagor teoremindən BT'ni tapa bilərik mi? 9x kvadratından çıxacağım x kvadrat. Olacaq 8x kvadrat. Yəni 2 kökdə 2x. Pifagor teoremindən ne edik? PT'ni tapdıq. İndi bu isə nədir? Bayaq indi dediyim hündürlük, bu TH. Bu TH verilibdir bizə. Düz bucaqlı bucağın hipotenuza endirilmiş hündürlüyü üçün belə bir düstur var. Düz bucaqlı bucağın hipotenuza endirilmiş hündürlüyün düsturu H bərabərdir. AB bölünsün C-dir. Yəni H 6 kökdə 2 bərabərdir. Katetlərin hasılı bölünsün hipotenuz. Katetlərin hasılı x vurulsun 2 kökdə 2x bölünsün hipotenuz, yəni 3x-ə. Buradan ixtisarla seç x-lərin birini və kökdəkilər də silsək sağ və soldan 3 vurulacaq 6-ya 18 bərabərdir 2 vur x 2x. X də bərabər oldu nəyə? 9-a. X oldu 9, elə bizdə x radiusdur. Onu soruşurdu. Cavab 9. 62. TB tam böləndir. Yəni burada alfadır, burada alfadır. Yenə TB vətərdir, TA toxunandır. Toxunanla vətər arasında qalan bucaq uyğun qövsün yarısına bərabər olduğuna görə bura alfadırsa bu qövs 2 alfa olacaqdır. C bucağı da daxil seçmiş bucaqdır. Çökəndə qövsün yarısına bərabərdir deyə burada oldu alfa. Və beləliklə o zaman buranı mən silim ki, bu yeni bizə maneçəyə tör etməsin. Niyə 2 alfa olduğunu bildik, haradan gəldiyini gördük. Bura oldu alfa alfa. İndi TA 8-dir. TA 8-dirsə, TC də 4-dürsə, o zaman bura 4x-dir. Bura 8x-dir, çünki təmbələnin xasiyyəsinə görə. 4-ün BC-yə nisbəti, 8-in BA-yə nisbəti. Onun görə 4x, 8x deyə bilərik. Və bu da bərabər yanlış bucaq. TB də bərabərdir BC olduğuna görə bu TB də nədir? 4x-dir. Və CTA 3 bucağına təmbələnin xasiyyəsi tətbiq edirəm. Necədir təmbələnin xasiyyəsi? Təmbələnin kvadratı, L kvadratı bərabərdir. Yan tərəflərin hasili çıx, təmbələnin böldüyü hissələrin hasili. Yəni, 4x-in mötərizədə kvadratı, təmbələn 4x-də bərabərdir. Yan tərəflər 4 vurulsun 8, minus yan tərəflərin hasili 4x, bölünmüş hissələrin hasili 4x vurulsun 8x-ə. 16x kvadratı bərabərdir. 32 minus 32x kvadrat. Hər bir həddini 16-ya bölsəm, x kvadratı bərabərdir. 2 minus 2x kvadratı. Keçdi bu tərəfə oldu 3x kvadratı bərabərdir 2-yə. X kvadratı bərabərdir nəyə? 3-də 2-yə. Və buradan davam eləsək.
x de beraberdir. Kökte 2 bölünsün kökte 3'e. Sürat ve məxrəci kökte 3'e vursam x beraber olacak mı? Kökte 6 bölünsün 3. Bizden soruşur AB'ni. AB hani AB? AB bəli. AB'ni soruşur. Bizde AB 8x'dir. Yəni 8 vurulsun x'in qiyməti. 3'de kökte 6. 8 kökte 6 bölünsün 3. Cevap B variantı. 63 nömrəli sualımız gəlir. PA AD'ye beraberdir. Hani PA? PA beraberdir AD'ye. Onlar beraber imiş. Tamam. O da 6 imiş. Bəli, bu da 6'dır. Bu da 6'dır. PC 8'dir. BD 3'dür. BD dura. CF de 4'dür. O zaman biz bu CD var balaca hissə. CD'ni tapdıq. Necə tapacağız? Bura M deyək. CD'ye M deyirəm. Kəsənlərin düsturu. Kəsənin çöldəki hissəsi 6. Vurulsun kəsənin uzunluğu 6, 6, M. Yəni 12 plus M. Bərabərdir. Bu kəsənin çöldəki hissəsi 8. Vurulsun 8 plus 4. Yəni 12. Hər tərəfi 6'ya xüsusləsən. Burada qalar 2. 12 plus M bərabərdir. 8 dəfə 2'nin 16'ya. M də bərabərdir. Nəyə? 16'dan 12'dan 4. Demək bu oldu 4. Artıq oranı silirəm. Bura 4 yazırım. Bu balaca hissə demək CD 4'dür bizdə. X'i soruşur elə mi? Vətərlərin hasilində. Bax, 6 vurulsun 4. Bərabərdə 3 vurulsun X'e. Vətərlərin hasili. C, D, D, A. Vətərin bölündüyü hissələrin hasili. 4 vurulsun 6 bərabər deyir. Bizə verdiyi X vurulsun. X'in qabağındakı tərəf 3'dür. 24 isə böləndə X də bərabərdə 8 olacaq. D variantı. 64 nömrəli sual. Deməli, o mərkəzli çevrədə DC bərabər deyir. A bölü 2. AB bölünsün 2. Yəni, AB çevrənin mərkəzidir. AB olacaq radius, daha da o diametr. Bura R desəm, bura R desəm. DC də AB'nin yarısına bərabərdir. Yəni, bura da R'dir. O da bunu D'ni O'ya birləşdirsəm, C'ni O'ya birləşdirsəm, bu da radiusdur deyə. Bu da radiusdə nə yaranacaqdır? Bərabər tərəfli 3 bucaq yaranacaqdır. Onu da bura 60 dərəcədir. Burada 60'dır, burada 60'dır. Bu da beraber yanlı olduğuna göre sağdaşı BOC 3 bucağı beraber yanlı olduğuna göre bura 50'dir. Bura 50'dirsə, bura 50'dirsə onda bura olacaq, bura olacaq 80. Düzdür. 80, bu da 60. Elədir 140. Onda bura olacaq 40 dərəcə. Bir tərəfdən də diqqətlə baxsanız AOD 3 bucağı da nədir? Beraber yanlış bucaqdır. Təbii bucağı 40 dərəcədir. Çünki radiusdur. A, O radiusdur. O, D radiusdur. Ona görə bərabər yanıldı. Təbii bucağı 40 dərəcədirsə, o zaman olacaq. 180-dən 40-ı çıxıb 2-yə böləcəm. Alfa bərabərdir. 180-dən 40-ı çıx. 2-yə də böl. Olacaq 70 dərəcə B variantı. 65 nömrəli sual. Yaxşı olar ki, biraz şəkli böyüdək ki, biraz vaxtımızı ala bilər məsələ. Deməli, bu LF hissəsi, bu X desən bu balaca hissəyə, burada da FT gördüyümüz kimi toxunandır. O zaman toxunanın kvadratı, yəni kökdə 7000 kvadratı bərabərdir. Kəsənin bu çöldəki hissəsi X, vurulsun kəsənin uzunluğu, yəni F'dən B'yə qədər. X plus 6. Bu kvadrat tənliyi həll eləsək, X kvadrat topla 6X çıx 7 bərabərdir 0. Bunu həll eləsək, x bərabərdir 1 alaraq. Müsbət kökü 1-dir. X-in yerinə artıq 1 qoyacağım. Artıq silirəm onu oradan. X-in yerinə 1 qoyacağım. Bura 1 oldu. İndi böyük 3 bucağı diqqətlə baxsanız, böyük 3 bucağı tətbiq edirik. Pifaqor teoremi. Bu katet 4-dür. Bura 6 ilə 1. Bura oldu 7. O zaman CF pifaqorunu tapıram. CF-in kvadratı bərabərdir. 4-ün kvadratı 16. Topla. Bu 6 ilə 1, 7 də 7-nin kvadratı 49. O da oldu 65. O zaman CF hipotenuzumuz oldu kök altında 65. Yazıram bura kök altında 65. 65. Və ən önəmli hissəyə gəldik. A-nı elə birləşdirdik də gördüyünüz kimi bucaq el diametri sökəndiyinə görə bura 90 dərəcədir. Yəni, bu alfadırsa, bu alfa bunu bizə veribdir. Onda bura beta desəm, bu düz bucaq üçbucağın iti bucaqları alfa betadırsa, yuxarıdakı düz bucaq üçbucağın iti bucaqların biri alfadırsa, o birisi mütləqdir ki, beta olacaqdır.
Bu soldaki bu düz bucaqlı üçbucağında hipotenuz gördüğünüz kimi içeridir. Diametre içeri beraber de. Tətbiq edelim oxşarlığa. Bu soldaki düz bucaqlı üçbucaqda betanın qabağında 6'nın, yuxarıdakında betanın qabağında, betanın qabağında 6 plus 1, yəni 7 deyən nisbəti. Yenə soldaki düz bucaqlı üçbucaqda 90'ın qabağında 2 erin. Sağdakı düz bucaqlı üçbucaqda 90'ın qabağında kök altında 65'ə nisbəti. Bunu da çarpaz vuranda deməli olacaq kök altında 65'dir. Bu mən səhv yazmışam. Bu kök altında 65'dir. Deməli bunları 2'ye ixtisar eləsək 6 ilə 2 burada qalacaq 3. R də bərabərdir. 3 vur kök altında 65 bölünsün 7 olacaqdır. Yəni bunu çarpaz vurub həll edə bilərsiniz. Cavab C variantı olacaq. Diqqətin həllə baxsanız başa düşmək olar. Yaxşı olar ki, bu şəkli biraz daha böyüdək. Şəklin üzərində işləyəcək. Bu 66 nömrəli sualdır. Kifayət qədər böyüdü də. Bəli, bu 66 nömrəli sualdır. Siz məsələn şərtini kitabdan özünüz oxusanız yaxşı olar. Deməli, bura alfa desək xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir deyə bura olacaq 20 plus alfa. Yəni x-in yerinə yazıram. X yox, artıq x-in yerinə yazıram 20 plus alfa. Bu aydın oldu. Və diametre sökünə daxili bucaqlar 90 dərəcədir. Bucaq B 90 dərəcədir. Unutmayaq. Bura alfadırsa, bura 90'dırsa, o zaman bu bura nə qədər olacaqdır? 90 minus alfa olacaqdır. Düzdür mü? Düzdür. Baxın, bura 90 minus alfa, bu da 90, 180 minus alfa, bu da alfa oldu 180'dir. Yəni bu üçün cəmi bir yerdə 180 eləməlidir, açıq bucaqdır. Bura 90 minus alfa olacaqdır. Bu da bərabər yanlış bucaq olduğuna görə, BC də AC-yə bərabər olduğuna görə, bura da 90 minus alfa olacaqdır. Bu bucaq bərabərdir bu bucağa. Hər ikisi nə qədərdir? 90 minus alfadır. Qarışdırmayaq. İndi bucaq D bucağı 20 plus alfadırsa, bu qövs olacaq mı 40 plus 2 alfa? Yəni, daxil bucaq sökəndə qövs arasından bərabərdir. Bu qövs 12 misildir. Yəni, 40 topla 2 alfadır. Onda vətərlə toxunan arasında qalan bucaq uyğun qövsün yarısına bərabərdir. Bu qövsün yarısına edəcək 20 plus alfa edəcəkdir. Yəni, artıq buranı silirəm. 40 plus 2 alfanın yarısını hara yazacağım? Bu, rəhlədiyim yerə yazacağım. Yəni, bura olacaq 20 plus alfa. Niyə bildiniz mi? Çünki BC qövsü 20 plus alfanın ikimisinə bərabərdir. Toxunanla vətər arasında qalan bucaqda həmin qövsün yarısına bərabərdir. 40 plus 2 alfanın yarısı 20 plus alfa. İndi bu üç bucaq BAC-yə tətbiq edəm daxil bucaqların cəmi 180 dərəcə. 90 minus alfa, 90 minus alfa, üstə gələk, yenə 90 minus alfa, üstə gələk 20 plus alfa. 20 plus alfa. Belə açıqa yazıram ki, tam aydın görünsün. Cəmi 180 dərəcədir. Bu mənfi alfa ilə bu müsbət alfanın biri getdi. 90, 90, 180 minus alfa. Üstə gələk 20. Bərabərdir 180-ə. 180-ə getdi. Alfa bərabərdir 20 dərəcə qaldı. Cavabımız o zaman nə oldu? Alfa 20 dərəcədirsə cavabımız. Hə, bizim cavab, bura x-i soruşurdu bizdən. Buranı soruşurdu. X bərabərdir 20 plus alfaya. X də 20 plus alfaya bərabər olduğuna görə alfanın yerinə 20 qoyduq da cavabımız olacaq 20 plus 20, yəni 40 dərəcə. B variantıdır bu sualın cavabı, 66 nömrəli sualın cavabı. Gəldik növbəti sualımız 67. Yenə verilənlər diqqətində oxusaq, AC 12'dir, AH 8'dir. Mərkəzdən AC vətərinə perpendikulyar endirdikdə vətər yarıya bölünəcək. Olacaq 6-6. Düzdür. Və o, bura H deyək. O, H, A üç bucağının bir bucağı alfadırsa, bir bucağına beta desək. A, B, H üç bucağının da bir bucağı alfadırsa, bir bucağı məcburdur ki, beta olsun. İki bucağı bərabərdir, üçüncü bucaqlar bərabərdir. Və diqqətlə, bura o zaman qaraşdırmayaq deyə K deyək. Bura K deyək ki, A, O, K üç bucağı AOK oxşar nəyə? ABH-a.
AB haş oxşarlığı. Tətbiq eləyək oxşarlığı. Beta'nın qabağında 6'nın. Beta'nın qabağında 6'nın. Soldaki üç bucaqda beta'nın qabağında 8'e nisbəti. Bizden o A'nı soruşur, düzdür mü? O A, yəni radiusu soruşur. 8, 6 bura 10 olacaq da, düzdür mü? Deməli, beta'nın qabağında 6'nın, beta'nın qabağında 8'e nisbəti dedik. Sağdaki üç bucaqda 90'ın qabağında R'in, radiusu da R'in. Soldakında 90'ın qabağında 10'a nisbət. Çarpaz vurmayaq. 2'ye ixtisarlayaq. 4, burada olsun 3. 4 R bərabərdir 30'a. R de bərabərdir 30'u böləcəm 4'e. 7 tam 28, 10'da 5. 7 tam 10'da 5 D variantı. Bizden radiusu soruşuldu. 68 nömrəli sual. Yaxşıraçı şəkli biraz daha böyrək. Biraz daha büyüdük. Aha. Yerin şartları yerin dikkatini oxuyaq. Bura alfadırsa, o zaman YD qövsü 2 alfadır. Düzdür. Bura betadırsa, o zaman DC qövsü 2 betadır. Bu da aydın oldu. D bucağı diametre sökəm deyə 90 dərəcədir. Onda və bucaq Y'də bərabərdir bucaq A'ya. Çünki bunlar bir-birinə nədir? Bərabər veribdir. Bərabər yanmış bucaqdır. İndi bucaq A'nı tapmalıyıq. Çevrəni tamamlasaq tam çevriyə. Bura olacaq 180 dərəcə. Çünki BC diametrdir. Bucaq A iki dənə kəsən arasında qalan bucaqdır. Bucaq A bərabərdir mi? Bu 180 minus 2 alfa bölü 2. 180 minus 2 alfa bölünsün 2. Yəni bucaq A bərabər oldu mu? 90 minus alfaya. Bucaq A 90 minus alfadırsa, bak bura. 90 minus alfadırsa, bucaq Y də 90 minus alfadır. Bu 2 alfanı sildim artıq, bizə lazım deyil. Bucaq Y də 90 minus alfadır. Çünki bərabər yanlış bucaqdır. 90, 90, 180 minus 2 alfa. Onunla bura olacaq mı? 2 alfa. Bu hissə olacaq 2 alfa. Düzdür. Çünki yuxarıdakı A, Y, D 3 bucağının bucaqları cəmi 180 olsun deyə 90 minus alfa, 90 minus alfa oldu 180 minus 2 alfa. Burada 2 alfa olmalıdır ki cəmi 180 olsun. Və onu bu balaca yerinə qalacaqdır. Bu balaca yerə qalacaqdır. 90 minus 2 alfa qalacaqdır. Niyə? Çünki bu 2 alfa ilə buranın cəmi 90. Bu 90 isə onun qonşusu 90 da. Bu ikisinin cəmi, bu ikisinin cəmi 90 olmalıdır. Ona görə burada 90 minus 2 alfa olmalıdır ki cəmi 90 olsun deyə. 90 minus 2 alfadırsa bura nə olacaqdır bu qövs? 180 minus 4 alfadır. İndi mən ne edirəm? Baxın qövslərə. Deməli B, Y qövsü topla 7 qövsü 2 alfaydı. Unutmayaq. Çünki bura alfadırsa bura 2 alfaydı. Bir də DB qövsü. Bu üçüncü cəmi 180-dir. Yəni 180 minus 4 alfa bu B, Y qövsü üstə gələk. YD qövsü 2 alfadır. Üstə gələk. DC qövsü də 2 betadır. Bu üçünün cəmi bir yerdə olmalıdır. 180-dir. Çünki çevrənin yarısıdır. 180-dən islah gedirdik. Mənfi 4 alfa, müsbət 2 alfa. Mənfi 2 alfa topla 2 beta bərabərdir 0 qalacaq. 2 beta bərabərdir keçdi sağ tərəfə 2 alfaya. Beta bərabərdir alfaya. Beta alfaya bərabərdirsə, betanın alfaya nisbəti də, alfanın betaya nisbəti də 1-ə bərabərdir D variantı. 69 nömrəli sual. OC AY-yə bərabərdir. OC çevrənin radiusudur. AY o zaman bura bərabər olacaqdır. Onda bunu Y-ni O-ya birləşdirsək, bu da radiusdur deyə, bu da bura bərabər olacaqdır. Y O da radiusdur, AY də Y O-ya bərabər oldu. Çünki OC-yə bərabər idi. Bura Y-dirsə, o zaman bura da Y olacaqdır. Və xarici bucaq A, Y, O üç bucağının xarici bucağı bura. Ona qonşu olmayan iki daxil bucağın cəminə bərabərdir. Yəni, bura olacaq 2Y. Aydın oldu. Niyə? Xarici bucaq ona qonşu olmayan iki daxil bucağın cəminə bərabərdir. Y, O, radiusdur. O, D də radiusdur deyə bura 2 alfadırsa, onda bura da 2 alfa olacaqdır. Daha doğrusu 2Y-dirsə, bura da 2Y olacaqdır. 2 alfa yox, 2Y.
Bize ne soruşur? X'in Y'ye nisbətini soruşur. Dikkatle baksaq görürük ki, bax, A, O, D üçbucağının da xarici bucağı nədir? Xarici bucağı X'dir. A, O, D üçbucağının. Bura nədir? Y'dir. Bura nədir? 2Y'dir. Onda X ne olacaqdır? Xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəmi. X bərabərdir 2Y topla Y. Yəni bucaq D topla bucağa. X bərabər oldu nəyə? 3Y'ə. Soruşur X bölünsün Y. X'in yerine 3Y qoysam, 3Y bölünsün Y. Cavab 3 olacaq. Y variantı. 70 nömrəli sual. AB 6'dır. AC 8'dir. AC. Onda donuzdan bura 10 olacaqdır. AB 3 binanın daxil çevre seçilmişdir. OC məsafəsini tapın. Yaxşı olar ki, bunu biz bildiyimiz kimi düz bir uzaq çəkək. Şəkili biraz balacalaşdırım o zaman. Bizə lazım deyil belə. Şəklin özünü çəkərik. Deməli, düz bir uzaq bucaqdır. AB 6'dır. BC 8'dir. Pifagordan bura 10 olacaqdır. Daxilində çevrə var. Bucaq A 6'dırsa, bucaq A 90 dərəcədirsə, bura 90 yazacağım. AB 6'dırsa, bura B yazacağım. Bunda bura C düşəcəkdir. C nöqtəsindən çevrənin mərkəzinə qədər məsafəni soruşur. Diqqətlə baxaq. Bizdən C nöqtəsindən çevrənin mərkəzinə qədər məsafəni soruşur. Aydın oldu sual. İndi düz bucaq bucağın daxilində çevrə var da. Kiçik yer bərabərdir A plus B minus C bölünsün 2. Katetlərin cəmi minus hipotenuz bölünsün 2. Buradan kiçik yer tapırıq. 52. Radius toxuma nöqtəsində toxunana perpendikulyardır. Kiçik yer onda oldu ki. Radius toxuma nöqtəsində toxunana perpendikulyardır. Onda burada 2'dir. Və burada gördüyümüz kimi balaca fiqur düz bucaqlı deyərdim. Amma eyni uzunluğuna bərabər deyə kvadrat deyəcəm. Burada 2'dir, burada 2'dir. Bura 2 idisə 6 idisə yuxarı 4 qalır. Bura 2 idisə 8 idisə bura 6 qalır. Düzdür? Bura 90 idisə bura da 90'dır. Və beləliklə nə edirik? Pifaqor teoremindən tapırıq. X-i C H O düz bucaq bucağına baxın. X kvadratı bərabərdir 8-in kvadratı topla 2-nin kvadratı. 64 topla 4. Düz elədim mi? Bəli 68. Hadisi mexaniki səhv eləmişim, diqqətlə baxın. Bəli, 6-nın kvadratı toplasa 2-nin kvadratı yazmalıyam, 8 yazmışam. Xeyr, olmalıdır. X kvadratı bərabərdir. Bax, bu Pifaqor teoremi C, H, O üçbucağına baxırıq. 6-nın kvadratı topla 2-nin kvadratı. Yəni 4, 36, 40. O da olacaq. X bərabərdir. 2 kökdə 10. Yəni C variantı. 71 nömrəli sual. Davam var. 71. Deməli, AB 3'dür. AB'ye 3 koyduk. AD 2'dir. Bura 2. BC 7'dir. DY 4'dür. DY 4'dür. Onda biz YF tapdıq. Bura X koysaq. Kəsənlər 3 vurulsun. 3 topla 7. Bərabərdir. Kəsənin çöldəki kəsəsi 2'dir. 2 vurulsun. 2 plus 4 plus x. Yəni kəsənin uzunluğu f-ə qədərdir də. 2 plus 4 plus x. Bu yerdə 10. 3 vurulsun 10 elədi 30. Bərabərdir 2 vurulsun 6 plus x. 30-dan 2 xıza getdi. 15 bərabərdir 6 plus x. X bərabərdir 15-dən 6-sını çıxdı 9-u. Düzdür. Deməli x 9-dur. Görək ki. Bizə nə soruşur? YH soruşur. YH. Əvvəla burada 90 dərəcə olduğuna görə 6 10 Pifaqor teoremindən burada 8 tapılacaq mı? Və vətərlərin hasili. 4 vurulsun x vətərlər. 4 vurulsun x bərabərdir 8 vurulsun YH-a. Bura M deyirəm. 8 vurulsun M-ə. YH soruşur bizdən. X bizdə var 9-dur. 4 vurulsun 9, bərabər 8 vurulsun M. Yəni bizdən M soruşur. İxtisar geçsə M də bərabər olacaq. 9 bölünsün 2-yə. Yəni 4,5-ə C variantı. 72 nömrəli sual. ACB 70 dərəcədir. Bura 70-dir. AB bərabərdir BD-yə. Bu bərabər yanlış bucaqdır.
BD toxunandısa, BC de vətər olduğuna görə bu qövsə biz alfa desək, daha doğrusu bu qövsə biz CB qövsünə 2 alfa desək, toxunanla vətər arasında qalan bucaq, yəni CBD bucağı alfa olacaqdır. Eyni qayda ilə CB qövsü 2 alfadırsa, bucaq A da ora söküldüyünə görə o da alfa olacaqdır. Söküldüyü qövsün yarısına bərabərdir. Artıq bucaq CB qövsünü bizə silirəm, mənə lazım deyil. Demək artıq bir dəfə də şifahi deyirəm. CB qövsü 2 alfadırsa, onda bu bucaq alfadır. Söküldüyü qövsün yarısına bərabərdir çünki. Eyni qayda ilə də bura alfadırsa, bu bərabər yanlış bucaq olduğuna görə burada alfadır. Gördüyünüz kimi xarici bucaq 70, ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bu CDB bucağının xarici bucağı 70-dir. 70 bərabərdir. Ona qonşu olmayan iki daxili bucağın cəmini alfa toplu alfaya. Onda alfa da 35-dir. Soruşur ABC bucağını. ABC. Alfanın yerine 35 qoyanda 35, 70, 105 bura qalacaq 75. D variantı 75. 73 nömrəli sual. AB AC'ye beraberdir. AY 12'dir. Demek AY 12 imiş. YD 3'tür. YD 3 imiş. AC'ni soruşur. AB de beraberdir. AC beraber yanlış bucaqdır. Bura M desem. Bura N desem. Vətərlərin hasılına göre 12 vurulsun 3. Beraber M vurulsun yine. Yani AY, YD vətərlərin bölmüş hissələrin hasılı B-yə, Y-C-yə. Yəni, N vurulsun N, bərabərdir nəyə? N vurulsun N, bərabərdir 3 vurulsun 12-yə. Deməli, M-in hasılı 36-ymış. Bir tərəfdən də bərabər yanlış bucaq üçün, bərabər yanlış bucaqda A-Y xətti, istənilən bir xətt üçün bir-bir xasiyyəmiz var bərabər yanlış bucaqda. Əgər yan tərəflər bərabərdirsə, istənilən bu xətti, xəttin nə olmaq önəmdir? Hündürlük, təm bölünmə, median və ixtiyar xətt olsa, X kvadratı bərabərdir. X kvadratı bərabərdir. Yan tərəflərin hasili A kvadratı minus M vurulsun N. Bərabər yanlış bucaqda bir-bir xasiyyəmiz var. Təmbülün olsa da, olmasa da, bu ixtiyar xətti olsa da həmişə doğrudur. O zaman 12-nin kvadratı bərabərdir. Bu A desəm, burada A-dır. A kvadratı minus M vurulsun N. Söhbət ABC bərabər yanlış bucağından gedir. M vurulsun N. 12-nin kvadratı 144. Bərabərdir A kvadratı minus, M-ni də yerinə qoyuram, 36 qoyuram. O zaman A kvadratı bərabərdir 144-ün üstünə 36 gələcəm. Eləyəcək 180-də. A kvadratı bərabərdir 180-də. Onda 36 vuraq 5 kimi yazsam, A bərabərdir 6 kökdə 5 C variantı. 74 nömrəli sual. Təm böləndir. AD təm böləndirsə, bura 6-dırsa, bura 6x. Bura 8-dırsa, bura 8x deyə bilərim. Düzdür. AD, təmbirlərin kvadratı. AD kvadratı bərabərdir. Yan tərəflərin hasili 6 vırılsın 8. Minus bölünmüş hissələrin hasili 6x vırılsın 8x. 6x vırılsın 8x. AD-miz 4. O zaman 4-ün kvadratı 16 bərabərdir. 6 və 8-in 48 minus 48x kvadratı. Buradan 2 tapacaq. Deməli, 16-ya bölsəm hər bir həddi. Burada 1, burada 3, burada da minus 3x kvadratı qalacaqdır. 3x kvadratı sol tərəfə keçsə, 3 minus 1, 2. X kvadratı bərabərdir. 2 bölünsün 3-ə. Bizə nə soruşur? A, Y-ni soruşur. A, Y. Əvvəla, belə bir şey deyə bilərmi? Bura M desək, D, Y-yə M desəm. Baxın. AD vurulsun DY bərabərdir 6x vurulsun 8x. Yəni vətərlərin hasili. Yəni 4 vurulsun M bərabərdir 6x vurulsun 8x. O zaman 4M də bərabərdir mi? 6x 8x vuranda nə edəcək? 48x kvadrat. 48x kvadrat. X kvadratını yerinə 3-də 2 qoysam 4M bərabərdir 48 vurulsun x kvadratını yerinə 3-də 2 nəzərə alaq. 48-i 3-ə bölün, 16, 2-ə vur 32. 4-in bərabərdir 32-yə, M də bərabərdir nəyə? 8-ə. M 8-dir, bizdən A, Y-ni soruşur. A, Y-ni tapmaq üçün, o zaman 4-lə M-i cəmləyəcəm. 4 plus M, yəni 4 topla 8, cavabımız olacaq 12, D variantı.
Ve nihayet 75 numaralı suala cevap sattık. Şaşımız biraz böyle ki. Yarım çevrede ABC'de paralelogramdır. AY, AY 6'dır. 2 kökte 3 AD'dir. DY'ni soruşur. Bakın. Y'ni B'ye birleştirsem. Y'ni B'ye birleştirsem. Bu zah Y 90 derece olacaktı. Niye? Çünkü diametre sökenibdi. Ve paralelogramın onsuz da DY tarafı, DY tarafı hara paralel idi? Onsuz da AB'ye paralel idi. Ve o zaman bu mən rəhlədiyim, hal-hazırda rəhlədiyim dört bucaqlıya baxın. AD, YB. Bu dört bucaqlı onda trapesiyadır da. Değil mi? Niye? Çünkü onsuz da karşı tərəflər paraleldir. Yani DY ilə AB paraleldir. Trapesiyadırsa. Trapesiyanda xaricində çevre varsa o trapesiya beraber yanlıdır. Yani YB var ha. Bu YB beraberdir AD'ye. Yani 2 kökte 3'e. Aydın oldu niye? Bu paralelogram ona göre lazım oldu bize ki. Paralelogram da diye DY. DY paralel olmasaydı AB'ye onun paralelogram olduğunu demek olmazdı. Daha doğrusu trapez olduğunu demek olmazdı. Ve trapez ise trapezin haricinde çevre varsa o beraber yan trapeziyadır. Bu da aydın oldu. İndi bize ne verilibdi? Beraber yan trapezin yan tarafları verilibdi. Diagonal verilibdi. Soruşur neyi? Küçük oturacağını. Bucak Y 90 derece olduğuna göre AYB düz bucaklı üç bucağına tətbiq edilen Pifagor teoremini. AYB 6'nın kvadratı toplu 2 kökdə 3'ün kvadratı. Böylece kökdə 48 yani AB Pifagor teoremini tapacağım. O da verecek 16 vurak 3 kimi 4 kökdə 3. Bu trapesiyanın hündürlüyünü indirsem bu hündürlük hem trapesiyanın hündürlüğüdür. Hem de bu AYB düz bucaklı üç bucağının hündürlüğüdür. Düz bucaklı üç bucağının hipotenüze indirilmiş hündürlüğü için sahilerin beraberliğinden çıkmış düstur var. H beraber AB bölünsün C. Yani katetleri hasıl bölünsün hipotenüz. O zaman hemen AYB düz bucaklı üç bucağının katetleri 6 vurulsun 2 kökte 3 bölünsün hipotenüz. Hipotenüz ne deyi? 4 kökte 3'dür. A'dan B'ye kadar mesafe. Kökte 3'leri silsek 13'ün bölündüğü 3'e. H'mız oldu 3. H 3 ise Pifagor teoreminden baxın bu kırmızı rəngli üç bucağa baxaq. Pifagor teoremini tətbiq eləmək olar mı bura? 12 çıx 3. Kökdə 3 olacaq bura. Bura olacaq kökdə 3. Bərabər yan trapesi deyə buradan da hündürlüyü endirsəm. Bu hündürlüyün ardı bu balaca hissə. Bu da kökdə 3 olacaq əlbəttə. Bunun tamamı nə qədərdir? Bunun tamamı 4 kökdə 3'dür. Kökdə 3, kökdə 3, 2 kökdə 3. Onda ortaya qaldı mı? 2 kökdə 3. Və bu ortaya qaldı 2 kökdə 3. Cəmi 4 kökdə 3 olsun deyə. Və x də nəyə bərabərdir? İlə 2 kökdə 3-ə bərabərdir. Gördün ki, DY bərabərdir bu hissiyədə. Bu düz bucaqlı da axı. X ile beraber oldu. 2 kökdə 3'e cevap oldu. A variantı. Burada videomuzu dayandırırıq. Növbəti videoda inşallah çalışarıq ki 75'ten sonra kadar bütün sualların həllərini verək. Hələlik görüşmək ümidi ilə sağ olun.